Mübariz İbrahimov gibi destanlaşan bir başka kahraman, İbat Hüseyinov. Tek başına işgal kuvvetlerine ait yüzden fazla askerin hakkından gelen bir yiğit. Azerbaycan'ın milli kahramanı İbat Hüseyinov'la birlikteyiz. İbat Bey, Karabağ Savaşı'nda cephesinde gerçekten büyük kahramanlıklar gösteren ve e, bu kahramanlığı sebebiyle burada devlet tarafından da taltif edilen madalyalarla taltif edilen çok önemli bir şahsiyet. O Karabağ'la ilgili mücadelesini bugün de sürdürüyor. Aynı şevkle, aynı heyecanla bugün de sürdürüyor. Sağ olsun e, bizi davet etti. Geldik ve kendisiyle de e, konuşma imkanı bulduk. İbat Bey Karabağ Savaşı ile ilgili hep söylenir. İşte e, Azerbaycan güçleri ordusu yeteri kadar varlık gösteremedi. O yüzden Ermeniler işte galip geldiler gibi bazı şeyler iddialar ortaya atılır. Bunlar benim hiçbir zaman itibar etmediğim iddialar. Çünkü ben oradaki yaşanan kahramanlıkları da, oradaki mücadeleyi de bilen bir insanım. Ama siz bizzat içinde yaşadınız. Evet. Çok büyük kahramanlıklar da gösterdiniz. Bu iddialara neden söylemek istersiniz? Savaş çok, yani çok ağır bir şeydi. Yani öyle düşünmezsin, öyle savaş, öyle güllerden adamları vursan ölür. Hayır, savaş çok yani ağır bir zor bir şeydi. Qarabağda da çox ağır savaşlar getdi. Yəni insanlar bizi duyan qardaşlar elə düşünməsindəki orada döyüşən oğlanlar olan, döyüşmədilər Qarabağ getdi. Qarabağda çox ağır döyüşlər getdi. Çox ağır döyüşdük. Böyük-böyük dövlətlərə qarşı çıxaşıdıq. Böyük siyasətlərə qarşı. Yəni savaş asan şeydir, amma siyasət çox zor bir şeydir. Yəni biz siyasətlərə qarşı döyüşdük. Yəni siz orada sadəcə Erməni qüvvələrinə qarşı savaşmadınız. Xeyr, ha, xeyr. Biz Ermənilər biz bir bir kaskun pisçində silərdik. Yəni silif yuğaçqardıq. Biz yəni biz Ermənlilərə qarşı savaşırmırdıq. Biz böyük siyasətlərə qarşı savaşırdıq. Siyasət də siz özünüz bilirsiniz ki, <coughs> siyasət savaştan daha zor, zor bir şeydir. Yəni ağır bir bir, bir bir şeydir. Biz biz bizim heç bir O Sovetdə biz Rusdan yeni ayrılmış bir dövlət idik. Bizim heç bir şeyimiz yox idi. Nə dəstəğ vardı, nə geyim vardı, nə yemək vardı. Çox bir zor bir vəziyyətdə idik. Yəni sənərlə biz biz ölsək də qaldıq sən səcada. Orda oğlanlar 20 minindən artıq orada oğlanlar yəni öldülər, şəhid oldular. Yəni biz bizim o savaşmağımızın nəticəsində bu gün bizim odağımız var. Yəni 20%miz getdisə də, amma 80% saxladıq. Yəni canlarımızı qoyduq, qanlarımızı tökdük. Orda saxladıq bunu. Yəni bunu bizim kardeşlərimiz bunu duymalıdı, yəni anlamalıdılar ki, vallahi ilə anlamasınlar ki, biz orada savaşmadıq. Biz orada son damla qanımıza qədər savaştıq. Biz Ermənistanın Xarifdən e, e, gələn elməsinə gələn xariciyəndən terroristlərə qarşı savaş edirdik. Yəni o terroristlər içə onlar türklərə qarşı savaşmış, yəni xarici, yəni başqa-başqa dövlətlərdə, xarici dövlətlərdə türklərə qarşı türk səfərlərini partlatmış terroristlər idi. Yəni biz o terroristlərə qarşı savaşırdıq. Qarabağın azadlığı konusunda mən e, türk e, dünyası daha çox birləşməli idi, daha çox yaxınlaşmalı idi. Yəni bunu düşmən görməlidir ki, Türk birliyi var. Türk eee nə tədəbelə güldəsi var, gücü var. Yəni o zaman biz deyirik ki, savaş yəni sürdür yolunda, yəni elə-böylə yəni. Elə böyle, yana, evet. olsun. Elə-böylə e, olması üçün də Türk dünyası birləşməli. Türk qardaşlar bir olmalıdır. Yəni sözləri bir olmalıdır. Yəni düşmən görməlidir ki, bu millətdə birlik var. Yəni Türk bir-birin qormalıdır. Yəni düşmən ayığına ərməli deyil. Bir-birin qormalıdır. Yəni məhkəmə belə düşdürür.